Salam əleykum. Adım Elvindir. 32 yaşım var. Bərbərim. Birəsə saç qoxmağıma baxmayın, bu müvəqqətidir. Belə başqa planlarım var. Nə səhvdir bu işdə? 20 yıldı. Və TikTokda zətdə görürəm. Nə cinnlənirəm hey sən. Al bərinə qayçını darağın yəyə bilm. Burdan bu düz bucağı çəkirəm. Nə bilmə kosinus, sinus. Ələ riyaziyyatı biləsədin də geyib Elm və Akademiyasında işləyəndə burda nə atdırıram. Ha qardaşım, başın niyəcə qırxaq? Bir də bolboks eləyirsən. Bolboks? Beş büşə. Sənə bir dənə bomba Ivanov style. <laughs> Klinc yəldə oturdu. Başına baxan kimi hiss olun ki, mən qırxmışam yoxsa başqası. Avtomatik. Bir dəqiqə, sən baş baxınca kim qırxı be? Tükündü. Bu nədir? Sən əsən çəsarətli də qaradaşım. Oy, mən qoxsam. Bu işə ilk dəfə atamın sayəsində başlamışam. Sağ olsun, o yönləndirib məni. Nədir? Bu işi dəvət edirəm. Zəhmət olmasa gəldim elə bu işdə. Elə başladım, elə bərbər oldum. Sağ ol, hə. Su? Tutar də ödə. Ümidə də soruşurlar ki, bəs sən saç so kimdir? deyir tələbə. Adın nədir sənin? Afrasiya. Nə? Afrasiya. Wolt çağım gəlib. Ulubib. Belə əfr əfr Afqanstan. Malış deyirik də qısacası, obşin. Yəni bu illər ərzində mənim bir dənə qulağım dibin qırmamışında başa düşdün. Yəni qulağımın dibi malış. Qulağımın dibin tücünü götürməyibsən də. Yox, sanki 40 görüm bunu. Usta aldı mən siqaret. Yaxşı da qoyub rezan seçdim. Ay usta bəlkə birini çəkəsən. Ay hərimdə işim var da görsəm malış. Cəncən, bəlkə birini qal yəsən. Malış. Bu söyəgə qəsanam belə. Müştərilərin əsas şərəti devdirəmə. Ay qardaşım, dirəməsan olmur axı. Mən nağarım, çünə çar bağlayım, elə diriyəm sənə. Boğranıq da, ödəyəndə nə olacaq? Dildirəm. Mən nə tər qırxım? Belə qırxa? Bu olmur axı qardaşım. Belə problemdir. E, dirəməyə də bilərəm. Amma belə dirəməyimi istəmirsənsə, ayın cibində olmalıdı qardaş. 5 manat pul versən, amma dirəməyəcəm. Ya. Bir də görsən, səhər səhər yətdə klen səhvür ki, usta gəlim də, kantofqamı qaldıram. Və xeyr, səhər səhər xaşa gəlsən, bərbərə gəlsən deyir. İndi usta da işləməyim mə. Va taksichilər nə tərdir, min dənə adam görürlər də deyirlər hə. Bərbərdə də elə. Min dirsifə kəlbə. Və məsələn birini deyimsə, biri gəlir, deyir ki, usta, üstünə elə 40 ki, biraz qabağa gəlsin. Nə bilim, yanından biraz yan pörtü götür. Sol tərəfi elə kulatka elə ki, qabaqdan belə bomba görsənsin. Nə bilim, arxasına dəymə. Qabağını axırda beynim çönə. Deyirəm, gəldimlar. Başında bağ evi istəyirsən. Bir də nə basen qoyumsən hə? Həy mə də başı, olmaz ki. Həy mə də keç. Ha, deyirəm ki, başını poxu dur saxla da belə. 40 amırım axı. Tərələdim. Gəl sən burdan da beləc. Get siqara falda dedim bayaqları. Evdə yatmayıbsan? Ümiyyatla qardaşım, bu işin poxu çıxardır. Əvvəl klient gəlirdi, başını qıxdırırdı. İndi nə bilm, o klatka ilə massaj elə, maska qoy, nə bilmən. Bu oraşı biraz onlar bizi bir oylə də pulu çıxardılar. Bir-bir bazdığa gəlir, bərbərə gəlir. Bəzən gəldiyi üçün dəlləyirəm, ha? dələpas köçəy. Şey. Dem, Də mənim adım bərbərdir. Deyir, yoxdur, dəllə. Deyirəm, ha, dəlləklə bərbər, tamam başqa başqa şeylər. Deyir, nə fərqi var? Axırda səbəbləşən özümdən çıxıram. Deyirəm, ə səninlə başın arasında. Sə... Fərq yoxdur. Mənim işimdə dəqiq adamam. Müştəriyə saat 3 demişəmsə, süyü 3 tamında da o kreslə oturmalıdır. Başqa variantı ola bilməz. Ha, qardaşım. Ayı yarım saatlıq iş verə biləndə. Ha, ha, qutar jarımda. Süyü, süyü. Ha, ha, ha. Qardaşım, süyü, sure, dur. Dur, səhimdə. Gəl qardaşım, gəl. Sən başını elə nü, bu sənətdə gələ təmkinli və səbir olasan ki, əsəbləşməyəsən. Əsəbləşdinsə iş get. Yəni təmkinli. Bu səbəb qayçını ara qoyum, cəb udurma qoyum. Malı, gürsən intervyu verilir. Dənə girsən ortaya ki. Yə rahat ol burdan. Hələ yəxsin də sizdə kamerandır. Qutar da. Bağıxdan e, çəkildimişəm. Malı sal kreditləri içəridə. İşimiz yüzümüz qalıqırdı. E. Ha söndürdə deyirəm.